Sosial şəbəkələrdə yayılan video maraq doğurur. Görüntülərdə gəlinin mikrofonu açıq qaldığına görə qonaqlar arasında pis vəziyyətdə qalması əks olunur. Avqustdakı toy mərasimində çəkilən görüntülərə görə bəy həyat yoldaşına çox gözəl göründüyünü söyləyib. Bundan həvəslənən gəlin gülərək ərinə qeyri-etik formada bir neçə dəqiqə əvvəl hamamda təbii ehtiyacını ödədiyini ilə getirib. Bəy, çox gözəl görünürsən. Gəlin, bəyin qulağına pısıldayaraq. Bilirəm, 5 dəqiqə əvvəl ayaq yolundaydım. Təbii ehtiyacımı ödədim. Rahatlaşdım. Bəy, üstündə mikrofon var. Gəlin, of! Bəy üzərində mikrofon taxıldığını söyləyəndə gəlin pis vəziyyətdə qalır.